Avropalı deputat da Ukrayna'dan danışıb. ABŞ ve NATO Rusiyanın Ukrayna'ya müdaxiləsi təhlükəsiyle bağlı şayiələr yayır. Avropa Parlamentinin Xarici Əlaqələr Komitəsinin üzvü Zerri Mariani Rusiyanın Ukrayna'ya müdaxiləsinə hazırlıqla bağlı ABŞ, NATO ve Kiyevin özü tərəfindən fəal şəkildə yayılan şayiələri ağlasığmaz hesab edib. Bu mövqeyini Fransalı deputat Frans 2 telekanalının efirindən yayıb. Mən səmimi qəlbdən inanıram ki, əslində Rusiya ilə müharibə təhlükəsi yoxdur. O bunu Ukraynaya Ukraynada vəziyyətin inkişaf perspektivləri ilə bağlı sualı cavablandırarkən deyib. Parlamentar xatırladıb ki, Rusiya təlimləri əvvəlcədən elan edilib və NATO Rusiya Federasiyasının sərhədləri yaxınlığında hərbi personalın sayına görə müqayisə oluna bilən manevrlər həyata keçirir. Gərginliyin süni şəkildə artmasına misal olaraq deputat Almanya Hərbi Dəniz Qüvvələrinin baş komandanı Kai Ahim Schönbach'ın Hindistan Müdafiə Təhqiqatları və Təhlilləri İnstitutunda Kırım'ın heç vaxt Ukraynaya qayıtmayacağı barədə fikirlərini bildirməsindən sonra istifa verdiyini göstərib. Schönbach həmçinin Rusiyanın güya Ukraynanı işğal etmək istəməsi ilə bağlı iddiaları cəfəngiyat adlandırıb. Bu təhdidlərdə kim maraqlıdır? Onlar daim deyirlər ki, müharibə olacaq. Belə oyunçuların cəmi 3-ü var. İlk növbədə Əfqanistan, ətrafında müzakirələrdən sonra ABŞ və onun prezidenti Joe Biden əzəlləri əyərək buna cəhd edir. İkincisi, Əfqanistandakı əməliyyatın uyğunsuzluğundan, uğursuzluğundan sonra öz varlığına haqq qazandırmağa ehtiyacı olan NATO'dur. Üçüncüsü, unutmayaq, bura Ukraynadır. Dövlətin daimi vəsaiti buraya daxil olur. Xatırladaq ki, Avropadan 17 milyard avro artıq ora gedib, Mariani bildirib. Xatırladaq ki, son zamanlar qərb ölkələrində, eləcə də Kiyevdə Rusiyanın Ukrayna ərazisinə mümkün müdaxiləsi ilə bağlı bəyanatlar səslənir. Rusiya prezidentinin mətbuat katibi Dmitri Peskov bu cür məlumatları boş və əsassız şəkildə gərginliyin artırılması kimi qiymətləndirib. Peskov vurğulayıb ki, Rusiya heç kim üçün təhlükə yaratmır. Eyni zamanda o, bu cür bəyanatlara haqq qazandırmaq üçün təxribatların mümkünlüyünü istisna etməyib və Ukraynanın cənub-şərqindəki böhranın həlli üçün gücdən istifadə cəhdlərinin ən ağır nəticələrinin olacağı barədə xəbərdarlıq edib. Biz bu haqda xəbər vermişdik. Peskov, ABŞ bizim heç vecimizə də deyil demişdi. İndi bu Fransalı Mariani də eyni qaydada Ukraynanın əleyhinə səslənə biləcək ifadələr işlədib. O nə ora lazımdır, nə də bura lazımdır. Və ciddi cəhdlə fikir verirsinizmi, fərqindəsinizmi? Həm Rusiyanın administrasiyası, həm də bu Fransalı deputat eyni qaydada Rusiyanın müdaxilə etməyəcəyi haqqında israrla fikir bildirirlər. Qazaxıstandan əvvəl desəydik, onda da elə deyəcəkdilər. İndi də elə deyirlər və Qırım haqqında da nə qədər ziddiyyətli danışırlar, əziz tamaşaçılar. Rusiya bütün gücü ilə bütün xəbərlərin analizini və bütün xəbərlərin şirəsini çıxaranda görünür ki, Rusiya bütün gücü ilə Ukraynaya hücum etməyə hazırlaşır.